Şər vaxtı paytaxtın Nəsimi rayonunda yol nəqliyyat hadisəsi baş verib. Qəza 4-cü mikrorayon dairəsi yaxınlığında qeydə alınıb. Məhərəm Sarıyevin idarə etdiyi BMW markalı avtomobil dairədə hərəkətdə olan Nissan markalı minik maşınına çırpılıb. Hadisə nəticəsində Nissanda olan sərnişin xəsarət alıb. Qəza zamanı avtomobillərə ciddi zərər dəyib. Nissan markalı avtomobil hadisə yerindən dərhal evakuasiya edilib. Faktla bağlı araşdırma aparılır.